Buğanın seçimi bugün çox maraqlıdır. Mənim üçün podiumda və özünü təqdim etməsi də çox maraqlı olacaq. Qarşınızda Aysel Telman qızı. Buyur Aysel. Əli xanımdan Michael Jackson belə çıxdısa böyük bir şey idi, həqiqətən də. Mən inanmırdım ki, onu eləyəcək. Mən ona dahi deyərdim, o insana. O hal-hazırda dünyada yoxdur, hələ də anılır, hələ də milyonlarla sevənləri, fanatları. Deyərdim ki, hər gün onun məzarı üzərinə gül qoyan fanatları varsa, bu insan dahidir, doğrudan da. Ona görə alqışlayaq Ayseli ki, bugün belə bir insanı yad etdi və özlə məxsus, çox fərqli idi Aysel. Bir balaca onun rəqsindən davam eləsəydi, mən çox böyük zövqlə baxardım sənə. Buyur, podiuma bir dəfəlik elə müsiflərimin qarşısına təqdim edəcəm səni. Buyur və... Çox sevdiyim bir ifaçının bugün Michael Jackson'ın obrazındasan. Uşaqlıqdan çox sevdiyim bir ulduz sənətkar deyərdim. Yəni, bilmirəm, bugün o həyatda olmasa da həqiqətən də yenə də anılır və sevilir və öhdəsindən gəlmisən düşünürəm. Hər zaman bunu fərqli, tam özünə oxşar şəkildə təqdim olunub, amma sən qızılı, yəni, ümumilikdə obrazı götürmüsən, amma biraz fərqli tərzdə yanaşmışsan. Bu da çox maraqlıdır, çünki daha çox hər zaman Michael Jackson'ı təqdimatında onun bütün geyimi başdan ayağa, onun hər bir detalını təkrarlamağa çalışıblar. Və sən ümumiyyətlə simanda da, makyajda da oxşarlıq var, saç modelində ümumilikdə çox bənziyirsən. Deyim ki, Aysel-ə də bu saç düzümü yaraşır, Aysel kimi, ha, Michael Jackson kimi yox. Bəli, həqiqətən çox yaraşır və mən artıq qiymətimi də yazmışdım. Əyaqqabı seçimi də, eynək, indi o qaşlı əlcəyi siz nə iləsə əvəz eləməyə çalışmışsınız. Ən azı parıltılı üstündə daşlar var, tam qaşlı olmasa da. Ümumilikdə mən sizi bəyəndim. Çox sağ olun. On halı idim. Mən gözüm qalxmaya qılacaqım da. On halı, nə gözəl. Çox gözəl. Günarə xanımdan 10 xal aldı Aysel Michael Jackson obrazı ilə. Sabirə xanım, sizinlə davam edək, buyurun. Aysel, Michael Jackson əfsanəsindən bugünkü gündə bizim verilişimizə gətirdiyin üçün sənə 10 bal. Çox gözəl. 10 xal da Sabirə xanımdan aldıq. Elnur bəy, hazırdır məncə. Sözsüz, çox gözəl yaraşır. Yəni ki, o qədər iz quruluşu oturub ki, bu Michael Jackson obrazı. Çox sağ olun. Çox gözəl. Buyur Aysel, buyur.